Salam dostlar, hər vaxtınız xeyir olsun. Mən MMM Tədris Mərkəzinin Abituriyent şöbəsinin Azərbaycan dil və ədəbiyyat müəllimi. Bugün keçirilmiş buraxılış imtahanlarında Azərbaycan dilinin sualların izahını sizə təqdim edirəm. 31-ci sualda deyir ki, tərzi hərəkət zərfinin təsriflənməyən feilə aid olduğu nümunəni müəyyən edin. Tərzi hərəkət zərfi tapmalıyıq və təsriflənən feilə aid olmalıdır. Tamamilə xəbərsiz necə keçiblər? Burada ümumiyyətlə bizdə təsriflənməyən feil yoxdur. Belə danışmağı belə burada əvəzlikdir. Ona görə də bunu götürmürük. Onlar ev yiyəsi ilə gülə-gülə burada feili bağlamada bizə zərf lazımdır. Çiyin-çiyinə tərzi hərəkət zərfi döyüşdüyü feili sifətinə aiddir. Öz uğurlarının iftixarla tərzi hərəkət zərfi danışan feili sifətinə aiddir. Dilucu tərzi hərəkət zərfi təşəkkür edib feil bağlamasına aiddir. Cavabımız olar C variantı. Ölkəmizin beynəlxalq arenada qazandığı uğurlar idmana qarşı xüsusi diqqət göstərdiyini dəlalət edir cümləsi ilə bağlı doğru fikri istəyir. Feillərin hər biri söz birləşməsinin əsas tərəfini təşkil edib. Deməli, ölkəmizin beynəlxalq arenada qazandığı feili sifəti uğurların aslı tərəfidir, götürmürəm. Quruluşca mürəkkəb xəbər şəklində olan feil xəbərin ifadə vasitəsidir. Dəlalət edir, indiki zamanda xəbər şəklindədir, mürəkkəbdir və xəbərin ifadə vasitəsidir. Cavabımız olar B variantı. Nümunələrə əsasən cədvəldəki uyğun fikirləri müəyyən edin. Gəlin eləyək. Doğru fikirlər müəyyən. Nitq hissəsili ifadə bir nümunənin hər ikisinə aiddir. Nitq hissəsili ifadə olmuş həmzə sözlər işlənmişdir. Birincidə məsələn gəncliyim, şərəfim, müqəddəratım var. Digərində isə ayı, günəşi sözləri var. Bəli, doğru fikirdir. Baş sözlərin birinin həmcinsliyi var. Birincidə gəncliyim, şərəf, müqəddəratım həmcinsdir. İkincidə isə qaid sözlər doğrudur. Həmcins sözlər uzlaşma əlaqəsində ikinci cümlədə mübtədamız yoxdur. İki fərqli cümlə üzvü həmcinsdir. Demək, birinci cümlədə yalnız birinə aiddir. Birinci cümlədə tamamlıq və xəbər ikinci cümlədə var, birdə yoxdur. Həmcins mübtədaların ifadə vasitəsi söz birləşməsidir. Gəncliyim, şərəfim, xeyir söz birləşməsi deyil, heç birində deyil. Həmcins tamamlıqlar işlənmişdir. Bu ayı, günəşi ikinci cümlədə həmcins tamamlıqlar var. Cavabımız olar Y variantı. 33-cü sualda deyir ki, uşaq canlı, q olacaq x, uşaq canlı olacaq n. Açıq aşkar, burada fikir verin, kar şəkilçi deyil dostlar. Açıq olacaq. Özündən sonra saat gəlib. Bu da 2 olacaq. 3 cingilti samit işlənmişdir. Demək, uşaq canlı sözündə aid edilə bilməz deyir. 3 cingiltili samit c-n-n, digərində isə demək g var, c var və r var. Düzdür. G samitin kar qarşılığı birincidədir, ikincidə deyil. Açıq saytlərin sayı qapalı saytlərindən sayından çoxdur. Xeyr, birincidə 2 açıq, 2 qapalı var. Deyilişi arasında ikisində də 2 fərq var. Yanaşı işlənən kar və cingilti samitlər var. Aş-c var, digərində isə x-c var. Düzdür. Kar qarşılığı olan bir samit işlənib. Demək, uşaq canlıda 2 dənə n var. Cavabımız olar. Daha doğrusu, kar qarşılığı olan bir samit işlənib. Uşaq canlı. Burada c işlənib, digərində g, x-dır. C, ç, 2 dənə samit işlənib ikincidə. Ona görə cavabımız olar D variantı. Demək, 35-də deyir, nümunə ilə bağlı yanlış fikirləri müəyyən edin. Gəlin eləyək. Yerimək öyrətdin, tutub əlimdən, dolaşdım, aranı dolaşdım dağı, balana yerimək öyrədincə sən, gərək öyrədəydin yaxınlığını. Əvəzliyin, bəli, bir dənə burada sən var, şəxs əvəzliyi var, başqa əvəzlik görmürük. Ondan sonra, yalnız qrammatik mənası olan söz bir söz işlənir. Burada gərək ədatından istifadə olunub. Deməli, yalnız yönlü çaldı işlənmiş söz mənsubiyyət. Demək, sənin balan, bəli, mənsubiyyət şəkilçisi yönlü haldadır. İkinci misal işlənmiş isimlər təsirli haldadır. Dolaşdım aranı, aranı və dağı sözlər təsirli haldadır. Təsriflənən feillərin hamısı xəbər şəklindədir. Demək, burada gərək öyrədəydim sözü arzu şəklindədir. Bu səhvdir. Cərgəlimdə sözlər iki leksik kökdən ibarət olan sxema uyğundur deyir.
Oxşamaq sözündən oxşar, oxşardan oxşarlıq kök 2 leksik, bərkdən bərkimək, bərkməkdən bərkitmək kök 2 leksik elə A variantı olacaq. 37-də deyir, hansı cümlədə fe'li sifət tərkibi işlənib, ahəstə süzən qartal, elə burada 2 söz var, fe'li sifətdir və tərkibdir. Cavabımız elə A variantı olacaq. Uyğunsuzluğu müəyyən edin. Vasitəsiz nitqli cümlə, vasitəsiz nitqli cümlənin sxemi. Mən buradayam, bu vasitəsiz nitqlə başlayır. Bu doğru fikirdir. Bəli. Burada bəli vasitəsiz nitqi, müəllif nitqi deyil, səhv olacaq B. Kapitan səmimiyyətlə müəllif nitqi, qarı. Biraz düşünün, müəllif nitqi, bu sxemlər hamısı doğru olacaq. Mürəkkəb ad burada Novruz bayramı sözüdür. Günə baxan, gülyaz, dəvə quşu bunlar mürəkkəb sözlərdir. Ədəbiyyat mənada söz birləşməsidir. Nəhayət hərbi xidməti başa vurduqdan sonra gimnaziyadan şəhadətnamə aldım. Nə etdim? Aldım. Nəyi aldım? Şəhadətnaməni. Deməli, nə zaman aldım? Hərbi xidməti başa vurduqdan sonra haradan aldım? Gimnaziyadan zəhli tamamlıq xəbər. Cavabımız olar C variantı. Keçək Dərbənd ətrafında olan demək, mətnimizə görək, mətnimizdə bizdən nə istəyir? 41-ci sualda deyir ki, əvvəlində rəqəm yazmış hansı cümlələri mətndən çıxarsa məzmuna xələl gəlməz. Baxın yoldaşlar, burada onların əllərində dairəsi iri qalxan bənzər qorunma aləti var. Yəni bunun olub-olması mətnimizdə heç bir problem yaratmır. Eyni zamanda İbrahim uzun müddət özünə gələ bilməzdi. Burada bunun da olub-olması heç bir problem yaratmır. Yəni digər cümlələr isə mətnin gedişatına birbaşa təsir etdiyi üçün cavab A götürəcəyik. Klaster tamamlayan fikirlər mədin. Toxtamış xan işğalçı hökümdardır. Eyni zamanda görək başqa nə edir mətndən oxuyanda. Görürük ki, o Dərbənd keçidini ələ keçirməsini əhəmiyyətli hesab edir ki, onu keçid üçün tutmaq üçün çalışır, düzdür. Düşməni necə həmlə edəcəyini qabacını dəqiq mənədir. Xeyr, mən etsəydi, o problemlə qarşılaşmazdı. Yarılan fürsətləri dəyərləndirir. Bəli, o İbrahim xan elə bilir ki, demək, Əmir Teymurla arası dəyib. Düzdür, Şirvanşah İbrahim müttəfiqlə danışıqlar aparır. Xeyr, şəhərin boş olduğunu güman edib döyüşçüləri şəhər daxil olmağa əmr edir. Qalaya əmr edir. 1-3 olar D variantı. 42-ci sualda. 43-də deyir, mətnə əsasən səbəbini müəyyən etmək mümkün deyil. Görək nəyə mümkün deyil. Əmir Teymur Kürtənisəni düşərgə salıb, bilmirik nə üçün salıb. Döyüşçülər şəhərin hasarlarına yaxınlaşa bilmir, çünki başlarına ox yağır. Çarmağan xan heyrətləri, çünki elə bilirdi hasarlar boşdur. Qağın içində sakitlikdir, çünki İbrahim hamısını çıxartmışdı. Toxtamış xanın Əmir Teymura ədavət bəslənməsinin səbəbini bilmirik. Cavabımız olar Y. Üzərində rəqəm yazılmış sözlərimiz burada birinci, Şirvan üzərinə yerimək sözüdür yoldaşlar. İkinci sözümüz də, demək, digəri yerimək sözdür. Biraz zəli yerimək. Biri məcazi, biri həqiqi mənadadır. Deməli, Şirvan üzərinə yerimək, yəni Şirvan üzərinə hücum etmək. Elə bura yazacağıq C variantı. İkinci isə addımlamaq sözü mənasındadır. 2-yə yazırsan A və bir də D-də nümunə qoyublar. Bir qoca köhnə paltar əyində yeriyir, yəni addımlayır. 2-yə də yazacaqsan D variantı. Cavabın olar 1C, 2A, D, yəni D variantı. 45-də deyir, mətnə əsasən cədvəldəki uyğun fikirləri müəyyən edin. Gəlin biz də eləyək yoldaşlar. Demək, doğrudur, Toxtamış planları arasında maddi mənfəət əldə keçirmək təbii ki var idi. Mətndə qeyd olunmuşdu, doğrudur. Şirvanşah İbrahim əhəli Dərbəndə zorla xeyr qeyd olunmayıb bu. Yanlışdır, qalda müqavimətlə qarşılaşan Toxtamış xan geri çəkilməyə məcbur olur. Qalada müqavimətlə qarşılaşmır, yanlışdır. Çünki qala boşdur. Dərbənd üzərinə hücuma keçən döyüşçülər qala divarlarını dağıtmaq üçün göstəriş almışdılar. Bəli. Demək, ondan sonra Çaparın gətirdiyi xəbər Toxtamış xanın əhval-ruhiyyəsinin dəyişikliyə səbəb olur. Bu faktdır, ehtimal deyil. Şirvanşah İbrahim Əmir Teymur arasında soyuqluq vardı. Ola bilər olsun, ola bilər olmasın. Bu qeyd olmayıb. Cavabın olar 1-3-6 D. Açıq suallara baxaq. Əvvəlində işarə qoyulmuş sözlərin qarşılığını istəyir bizdən. Demək, kələk sözünün mənası hiylə deyə bilərik. Təyin edirdi sözünün mənasını da eyni zamanda müəyyənləşdirirdi deyə bilərik yoldaşlar. 47, məsələn, eyni zamanda kələyə hiylə fırıldaq da deyə bilərik və s. Bununla yanaşı, demək,
47-ci sualda deyir ki, altından xətt çəkilmiş cümlə mətnin səciyyəvi üslubi xüsusiyyətlərinə uyğun düzəlişlər edib yazaq. Demək, qaldakı sakitliyi görən Toxtamış xan da narahat idi. Burada yaza bilərik ki, qaldakı dərin sükutu görən, qaldakı tükürpədici səssizliyi görən Toxtamış xan, məsələn, bu kimi ifadələr qeyd edə bilərik. 47-də mətnə əsasən Şirvanşah İbrahim obrazı ilə bağlı cədvəli doldurun. Cədvəl görmürük, amma İbrahimlə bağlı deyə bilərik ki, uzaq görəndir, tədbirlidir. Ümid edirəm ki, sual bu aspektdən düşüb. Mətndə nöqtələrin yerinə uyğun ifadələr yazmaqla deyir cədvəli tamamlayın. Burada nöqtələrin yerinə yaza bilər ki, Toxtamış xan şəhərin alınmasını həm qan bahasına, müharibə yolu ilə müharibə hesabına alacağını, həm də vaxt itirəcəyini nəzərə alıb dedi. Burada çünki vaxt söhbəti var. Bu ifadələri qeyd edirik. 50-ci sualda isə sən saydığını say, gör fələk nə sayır. Atalar sözünün mətnindəki iki müxtəlif obraza aid eləyək. Birincisi deyə bilərik ki, məsələn, burada şəhərin boş olmasını zənn etmişdilər, amma şəhər boş deyildi. 2 yaza bilərəm ki, məsələn, İbrahim uzun müddət özünə gəlməyəcəyini düşünürdü, amma əslində İbrahim müttəfiq tapır, qoşun toplayırdı. Bu şəkildə ümid edirəm ki, cavablar təqdim olunacaq. Keçək növbəti suala, növbəti mətnimizə. Növbəti mətnimizdə deyir ki, mətndə üzərində rəqəm yazılmış sözlərdən biri hansı nümunədə kontekstə görə mətndəki mənasında işlədilmişdir. Burada yoldaşlar, bütün sözlər mətndəki mənasında işlənib. Sadəcə olaraq biz götürəcəyik, araşdırmalar göstərir, mətndəki mənasında işlənmişdir. Xeyr, heç biri işlənməyib. Amma araşdırmalar göstərir sözü, araşdırmalar sübut edir mənasındadır. 5-ci sözdə təcrübələr bu fikrin doğru olduğunu göstərir, yəni sübut edir. Qarşılıqla müəyyənləşdiririk, görürük, doğru cavabımız elə A-dır. Məşhur fransız sənətşünası Mijon Müsəlmancə sənəti kitabında onlar elə bil Min bir gecə nağıllara çəkilmiş illüstrasiyadır yazaraq bu sənət nümunələrin məftunluğunu etiraf etmişdir. Baxın, burada birinci boşluğa, ikinci boşluğa yaza bilmərik. Amma Nizami Gəncəvi əsərindəki obrazları təsvir edirdi. Eyni zamanda üçüncü boşluğa məşhur fransız sənətşünası Mijon Müsəlmancə sənəti kitabında onlar elə bil Min bir gecə nağıllarına çəkilmiş illüstrasiyadır yazırdı. Yəni bu boşluğa ən uyğun. Çünki digərlərini o cümləni yazsaq uyğunsuzluq yaranar. Cavabımız o var 52-ci sualda. Demək, B variantı. 53-də deyir ki, mətnə əsasən cədvəldəki uyğun fikirləri müəyyən edin. Gəlin müəyyənləşdirək. Azərbaycan parçasının sənəti nümunələri qazanc məqsədilə satılmışdı. Bəli, orada İstanbullu bir nəfər görürük ki, parçalara ayırıb satır. Parçacılıq sənətkarları sadəcə ipək parça, xeyr müxtəlif parça növləri qeyd olunur mətnində. Yanlışdır, Azərbaycan parçaları haqqında müxtəlif mənbələrdən məlumat almaq mümkündür. Bu doğrudur, mətnimizdə qeyd olunub. Şamaxı və Təbriz ipəyindən rus çarı üçün geyim hazırlanması 9-12-ci əsrlər. Yox, o 1663-cü ildir rus çarı söhbət. 12-13-cü əsrdə elə tanış olurlar. Bu yanlışdır. Ehtimaldır, əntik mallar alverçisi bir neçə hissəyə bölərək müxtəlif şəxslərdən satdığı parçanı ola bilər Təbrizdən alıb. Amma dəqiq qeyd olmayıb. Bunu ehtimal götürə bilərik. Şərq Xalqları Muzeyində saxlanılan parçanın üzərində düşmə ilə keçirilməsi təsviri faydalı bu faktdır. Cavabımız olar 1-4-5 A variantı. Demək, 54-də deyir ki, mətnə əsasən eyler Venn diaqramdakı yanlış fikirləri müəyyən edin. Gəlin eləyək. Xalq mahnısından burada Şamaxıya aiddir. 1 olanları avtomatik çıxırıq. Demək, mənbələrdə burayı ticarət məqsədilə göndərilən heyətdən hər iki, həm Şamaxıya, həm Təbrizə 2 ortada olmalıydı. Yanlışdır. Parça toxucuları şəhər tərk etmək məcburiyyətinə qalıb. Bu sadəcə Təbrizə aiddir. Deməli, yanlışdır. Götürürəm. Bəzi emalxanalarda hazırlanan parçalar yüksək qiymətləndirilir, hər iki yerə aiddir. Parça toxuyan sənətkarlar qiymətli metallardan da istifadə edib, təkcə Təbrizdə yox, Şamaxıda da 5 ortadadır, götürürəm, yanlışdır. Burada toxunmuş parçanın hissələri müxtəlif muzeylərdə saxlanılır. Bəli, saxlanılır, doğrudur, 2-3-5 B olar cavabımız. 55-də deyir ki, mətndə altından xətt çəkilmiş sözlərin heç birinin kontekstə görə şərhinə uyğun deyil. Demək, yoldaşlar, burada hansı sözlərimiz var? Məmulat sözü olacaq. Məmulat sözü istehsal olmuş, hazırlanmış məhsul.
Ondan sonra məxəzi olacaq mənbə. Ondan sonra davamlı, yəni burada gec yırtılan mənasındadır. Sonra demək, əntiqdə nadir tapılandı. Amma tablo, portret, ornament olmayacaq bunun mənası. Bu yanlışdır, cavabın olar D. 56-da deyir, mətndə əslən cədvəli tamamlayın. Cədvəl görmürəm, təəssüf ki. Əvvəlli işarə qoyulmuş sözlər əsasında cədvəli doldurun. Mən düşünürəm ki, poetik informativ funksiya mənasında nəzərdə tutulur bu sözlər, yoldaşlar. Demək, bədii xüsusiyyətlər daşıyan bu poetik funksiyadadır. Yəqin ki, qarşılığında istəyib. Məsələn, işçilər yükü bir tərəfdən o bir tərəfə daşıyırdılar. Fərqli mənada işlətdim. Kəmənlə tutduğu həqiqi mənadadır. Müəllimin dediyi sözü şagird göydə tutdu. Məcazi mənada işlədə bilərsən. Ümid edirəm ki, bu şəkildə idi. Mətndə çərçivə alınmış cümlədə uyğun düzəlişlər etməklə cümlənin müəyyən cümlə çərçivə alınmış hissədə baxın. Burada nə var? Səbəblər tarixində yox, səbəblər dövlətində olar. Bunu bu şəkildə dəyişdirirsiniz. Bir də yoldaşlar, istinad etmişdir sözünün yerinə toxunduğu gündəlini istinad etmişdir yox. Bunu da demək qeyd etmişdir yazsaq daha məqsədə uyğundur. Ondan sonra keçək növbəti sualımıza. Mətnin iki müxtəlif tərkib hissələri bir-birlə ziddiyyət təşkil edən sözlər. Bu giriş və nəticə hissəsinədir yoldaşlar. Giriş hissədə deyir ki, Azərbaycan parçalı sənət tarixi çox qədimdir. Bu sənət sahəsi yarandığından bu günə qədər daim yüksəlik səviyyəsini inkişaf edib. Daim yüksəliş. Amma nəticə isə deyir ki, 1514-cü ildə Sultan Səlim Şah İsmayıl üzərindəki qələbəsindən sonra göstərişi ilə Təbriz dostlarının böyük əksəriyyəti parçalı sənəti inkişaf etmək məqsədi həmşərilik İstanbula aparmış. Bu Azərbaycan parça sənətinə böyük zərbə vurub. Görürsünüz, bax, bunun əksi olacaq. Demək, ondan sonra Azərbaycan parçalarının şöhrət qazanmasında müxtəlif sənət sahələrinin rolu olmuşdur. Fikri mətnlə əlaqələndirin. Məsələn, biz bunu qeyd edə bilərik ki, bir ədəbiyyat sahəsində Nizami Gəncəvi əsərlərində qeyd olunur, xalq nağıllarında qeyd olunur. Zərgərlik sahəsində zərgərlər orada saplar düzəltmək üçün müxtəlif işlər görür. Rəssamlıq sahəsində və s. görür. Ümid edirəm ki, bu imtahanı yazan bütün şagirdlər yüksək nəticələrlə müəllimlərini sevindirəcəklər. Onu da qeyd edim ki, MHM Tədris Mərkəzində həm buraxılış, həm də blok fənləri üzrə sürət və baza qruplarına qeydiyyat davam edir. Hər birinizi gözləyirik. Hər kəsə uğurlar.